Mən istəyirəm ki, Fuad hələ ki öz vaynını təqdim etməyib, amma tamaşaçıları üçün səslənə bilər, çünki bir neçə dəqiqədən sonra sənin vaynını izləyəcəklər. Buyur. Səslən, SMS istə. Mən sevənlərdən səs gözləyirəm, bu qədər. Sənin sevənlər çoxdur? Düşünürəm ki, hə. Ona görə ki, yəqin bu SMS sayına görə, bugün hal-hazırdakı SMS sayında dördüncüsən. Amma başlayanda yeddinci idi. Mən elə gəlir ki, tamaşaçıları heç də arxayın olmasın. Uşaqlar nəyə gülürük? Gəlin, bərabər gülək. Siz deyəsin, öz yerimizdən çox razısınız. Ən əsas da gülür sonuncu yerdə olanlar. Yəni ki, bu həyəcandan gəlir. Mikrofondan. Fuadın vaynını əvvəlcədən baxmışdıq, o yadımıza düşdü, gülürdü. O zaman gəlin biz də tamaşaçılarla Fuadın vaynını izləyək. Dostlar gülürsə, deməli, gülməli olacaq. Baxaq. Məşhur futbolçu olmaq əslində bir o qədər də asan işdir. Məncə Fuad İskəndərov gündəlik məşqsiz, naqruzqasız heç kim olardı. Futbolçu olmaq üçün ilk öncə atlet olmalısan, koordinasiyan yüksək səviyyədə olmalıdır. Hər bir zərbədən öncə dəfələrlə ölçüb bitməlisən. Fiziki baxımdan bədəni aerodinamik olmalıdır, sürəti tez yığmaq üçün. Ən vacib şeylərdən biri vestibulyar aparatın nöqsansız işləməsi. Və təbii ki, fiziki güc. Uğur qazanmağın bir yolu var. Uğursuzluqla rastlaşmaq. Və mən fəxr edirəm ki, bugün bizim klubun adını mən daşıyıram. Bağışla, qardaş. Kamerayı tutmalıdır. Fuad İskəndərov. Fuadı izləyənlər, sevənlər, ilk sıralarda görmək istəyənlər 8 yazıb, 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 50 səs üçün 87.20-yə səs göndərə bilərlər. O aparatın adı nə idi, Fuad? Vestibulyar. O aparatı yaxşı tərbədirdim, maşallah. Müslərə istəyirəm söz verim. Mən sadəcə bir sual vermək istəyirəm ki, papa səs verir arada. Valla, bu barədə danışmamışıq, bilməyəm. Papanın xəbəri yoxdur, papaya deməyib. Hara gedirsə ara axşam, demir. Papa bilir buradasın. Fuad, təsvir gözəl, yaxşı idi. Fikir də var idi, üzərində işləmişsiniz. Komandamız deyəsən genişlənibdir, tək deyilsiniz, artıq yaxşı çəkən var. Yenə də bu nümunədir, digər iştirakçılara nümunədir. Finala yaxınlaşdıqca komandamız da böyüməlidir. Çünki biz sizdən daha keyfiyyətli işlər gözləyəcəyik. Fuad məncə yaxşı idi. Çox sağ ol. Mənim də xoşuma gəldi, sözün düzü. Biraz fəlsəfi tərəfdən nəsə Fuad istədi, nəsə bizə göstərsin. Yəni ki, düşüncə ayrı, fikirlər ayrı, amma həyatda olan hərəkətlər ayrıdır. Yəni ki, biz bunu gördük, biz də öyrük. Yaxşıdır. Və ümumiyyətlə, sosial şəbəkədə qeyri-peşəkarların peşəkarcasını özünü göstərməsi və xüsusilə şirə dönməsi bu artıq bariz nümunədir ki, yəni sosial şəbəkələr gücü vasitəsilə hətta qeyri-peşəkar özünü qəşək reklamı eləyə bilir. Yaxşıydı. Çox sağ ol. Bəli, Fuad İskəndərov. Səs vermək istəyirsinizsə? İslam, vestibulyar aparatda qulaqda olur, o insanın koordinasiyalarına və hərəkətlərinə görə cavab deyildi. Bu, deməli, anatomiya dərsi 8-ci sinif. Açdı o? Çox gözəl. Aha. Getdim özümə, mən Aytan xanım. Bizdə anatomiya deyildi, ananın adı başqa idi, ona görə getdim özümə. Fuad İskəndərov, 8 yazıb, 1 səs üçün 87.01-ə, 10 səs üçün 87.10-a, 20 səs üçün 87.20-yə səs göndərə bilərsiniz. Buyur, Nərgiz, söz səndədir.